Türkiyədə seçki dövründə Cənubi Qafqaz, Ermənistan, Türkiyə, Ermənistan-Azərbaycan münasibətləri bir qədər unudulmuşdu. Global Info az xəbər verir ki, bu barədə Sputnik-ə müsahibəsində Erməni türkoloq Ruben Safraşteyan danışıb. Onun sözlərinə görə, artıq seçkidən sonra Ərdoğan Qafqaz istiqamətinin yenidən prioritet sahələrindən birinə çevirir. Buna da Hakan Fidanın Xəyinin rəhbəri təyin edilməsi də olduqca əhəmiylidir. 20-ci ildən Türkiyə çəkişməyatına rəhbərlik etmiş. Bu şəxs eyni zamanda bir çox vacib və gizli diplomatik tapşırıqları yerinə yetirib. Azərbaycanla münasibətlər Türkiyə üçün böyük rol oynayır. Seçkidə qələbədən sonra Ərdoğanın əvvəl Kipiər, sonra Azərbaycana gəlməsi də bunu sübüt edir. Türkiyə Elədri həmçinin Şuşada konsulluq açmaq istədiklərini bildirdi. Bu mesajı regional kontekstdə baxmaq lazımdır. Bu Ankaranın cənubi Qafqazdakı ambisiyalarını qoruyub saxladığını və genişləndirdiyini göstərir ekspert qeyd edib. O bildirib ki, Ərdoğanın Zəngəzur dəhlizi problemi Ermənistandan yox, İranda qaynaqlanır. Fikri bu ölkəyə təzyiqlərin artırıla biləcəyini göstərib.